Gel. Sen göstettiğinin burada dayanacağı var, ben saklayayım. Bir dayanacak işareti göstet, saklayayım. Kardeş siz olun, bir sernişin olun. Şeyde, kanaldan o yanda bir dayanacak var. Bir tane dayanacak, gidey şey marketin yanındadır. Orada düşürdüm de. Siz düşüp gidersiniz, ben başımı yararlar, ne danışırsınız? Valla hafta sapratın o tersine olacak. Mesuliyeti siz taşıyorsunuz, sernişin taşımır. Dayanacak kabağdadır. Burada dayanacak değil. Niye orada yolun kenarında dayanacakta saklamışsınız? Komandir, ben burada üç tane maşını saklamıştım. Ben maşını saklayana kimi siz geldiniz? Necə? Üç tane avtobus saklamıştım. Yolda geçebilmedim. Ona kimi de siz geldiniz. Sizi aşikar elədik, sizi sakladık da. Sizinle bir qəsdi qərəzimiz yoktu. Dayanacak var, şərait var. Yoldan qırağda, sağda saklamağa nişan var. Niye saklamayın? Yani burada sizi saklamaqda məqsədiniz nədir? O boyda şərait yaradılıb da sizə. Orası sizin laf rahatdır da. Ve niye burada saklıyorsunuz? Bilmedim, elə muhafız seyreydi, ona göre keçdim. Gün ərzində burada o kadar hadisə olur, hamısı piyadaçılara göre. Biz de sizə göre burada reyk keçirdirik, tədbirlər görürük. Yol hərəkəti haqqında qanun 40-cı maddəsi ilə əsasən sizə protokol tərtib olunacaq. Keçiddən istifadə eləmək lazımdır, lazım deyil? Lazımdır. Nəsə istifadə eləmədir? Nəsə kələsi. Hə, zar yaxın idi deyən elə burada keçdim. Birinci dəfədir, yoxsa
Navimax, sevdikləriniz daim yanınızda.